Verilişin baş sponsoru Alman brandi Bosch. Salam əziz dostlar, yenə də sizlərə evinizdə hazırlaya biləcəyiniz tez, asan və ləzzətli reseptləri paylaşacağım. Və bugünün ilk yeməyi sinidə tərəvəzli qıyma, yəni sini kebabı. Düşündüm ki, bu yeməyin yanına ən çox nə yaraşacaq? Təbii ki də su böreği. Yenə də vurğulamaq istəyirəm, hər zaman deyirəm, xəmir həmişə, yəni istər blinçik hazırlayasınız, istər kökə hazırlayasınız, istər kətə hazırlayasınız, mütləq və mütləq xəmir dinlənməlidir. Və sonunda şirniyyat olaraq incəcik xəmirdə dadına doyamayacağınız qaymaqlı şokoladlı püstəli katmer. Hə, hazırsanız, gəlin yaxın oturun, su böreği xəmirindən başlayaq. Dediyim kimi dostlar, su böreğindən başlayacaq, su böreğin xəmirindən daha doğrusu başlayacaq. Və xəmir üçün mənə olan ərzaq, lazım olan ərzaqlar artıq önümdədir. Və ilk öncə nə edim? Təbii ki, su qoydum, vam ateşdə, vam alovda, orada yavaş-yavaş qaynasın. Bir də kərəyağı əridirəm ki, su böreğin içinə vuracağım. Burada təxminən 200 qram kərəyağı var, yavaş-yavaş vam xodda əridi, bir də ki, suyumuz burada qaynardadır. Biz nə edirik? Təbii ki, də yumurtadan başlayırıq. 7 ədəd yumurtanı qırıram qabımın içinə, hansın ki, mikserdə qarışdıracağım. Yeddi ədəd yumurtanı qabımın içinə qırdıq və ilk nə edəcəyik? Təbii ki, də bir balaca duz vuracağıq. Yüngülvari 2 çimdik. Daha sonra 1 çimdik də vuracağıq unu qarışdırdığımız zaman. Ümumiyyətlə, bu reseptdən danışmaq istəyirəm ki, Türkiyədə başqa, yəni başqa ölkələrdə də hazırlayırlar börək. Yəni fərqli-fərqli ölkələrdə biz piroq deyirik, bişmiş deyirik. Amma çox gözəl reseptdir, yəni xüsusən də səhər zavtırka, yəni nahara, səhər yeməyinə yiyilən bir yeməkdir. Və qarnir olaraq da istifadə olunur ki, çox sevdiyim yeməklərdən biridir deyə bilərəm. Sobada, yəni bir növü bizim xəngəli xatırladır mənə ki, fərqli bir şeylərdir. Amma dad olaraq çox ləzzətlidir. Ona görə də, yəni sizə də tövsiyə edirəm, əgər ki bu resepti görürsünüz, mütləq və mütləq yəni özünüzdə saxlayın, bir yerdə qayd edin necə deyərlər və istifadə edin. Bura yarım stəkan, yarım stəkandan hətta biraz az bitki yağı, mən zeytun yağı istifadə edirəm yumurtanın içinə. Və yarım stəkan su əlavə eləyəcəm, amma suyu bir balaca kənarda dursun hələ ki, ona qarışdıracaq. Bu hələlik biraz kənarda dursun. Və 800 qram unumuz var burada, yavaş-yavaş əleydən geçirə-geçirə unumuzu əlavə eləyəcəyik. Stəkan olaraq da görmək istəyirsinizsə nə qədər olacaq, yenə də stəkanla mən sizə göstərəcəm. İlk öncə təxmini bir 3 stəkanımızı keçirəcəyik. Yavaş-yavaş mikseri işə salaq. İlk aşamada yumurtanı una qarışdırdıq və keçirik ikinci aşamaya, ikinci addımda unumuzu yenə də əlavə edirik qarışımımıza. Təxminə 4 dolu olmayan stəkan əlavə elədim. Burada da yenə təxminən bir 4 stəkan var, yəni toplamda stəkan ölçüsü ilə götürsünüz. Yəni 800 qram təxmini bir 8 stəkan un eləyər. Bu aşamada elədir ki, hər zaman vurğulayıram, un fərqlidir. Bəzi unlar mayeni çox alır canına, bəzi unlar az alır canına, undan una fərqlidir. Yəni fərqlənir, ona görə də ölçüləri öz ununuza görə dəyişdirə bilərsiniz. Çünki
size xəmirin qatılığını da göstereceğim ki, ne kadar da qatılığı, ona göre de size rahat olacak. Dediğim kimi burada təxminən 8 stəkan undur. Eğer stəkan ölçüsüyle götürsünüz, ben bir başa artık onun hamısını ikinci aşamada bura əlavə edirəm. Bir de əleydən geçirmek çok önemlidir dostlar. Bunu xüsusən də diqqət edin. Her zaman vurgulayıram, yenə də vurgulamaq istəyirəm. Kim ki bizə yeni qoşulur və yaxud da yeni izləməyə başlayırsa, bəzi nüanslar var, hansı ki püf nöqtələrdir. Kim ki mən bu püf nöqtələrini vurgulayıram ki sizin pişmişiniz, yəni piroğunuz gözəl alınsın deyə. İki aşamada unumuzu əlavə elədik. Yenə də bir iki çimdik duz əlavə eləyim. İlk öncə ilk etapda duz əlavə elədik. İkinci etapda da duzumuzu əlavə elədik. Yenə də qarışdırma mikserin içinə qoyuruq. Suyumuzu da əlavə edirik yarım stəkan və yenə də qarışdırmağa başlayırıq. Və çox gözəl bir şəkildə mikserimiz artıq qarışımızı qarışdırdı. Xəmirin yumuşaqlığını göstərmək istəyirəm sizə. Ələ yapışmayan bu cür gözəl yumuşaqlıqda, yəni qulaq məməsi yumuşaqlıqda deyirlər, yəni qulağın ucu qədər yumuşaq bir xəmir əldə edirik. Təbii ki də bu balaca dinlənəcək, bu xəmir daha da yumuşaq hala gələcək və bunun üçün biz bir 10 dəqiqə xəmirimizi qoyuruq qabımıza. Bir bezlə bunu hələlik bağlayaq ki, yenə də vurğulamaq istəyirəm. Hər zaman deyirəm, xəmir həmişə, yəni istər blinçik hazırlayasız, istər kökə hazırlayasız, istər kətə hazırlayasız, mütləq və mütləq xəmir dinlənməlidir. Yəni ən az bir 10 dəqiqə ki, gluten öz işini görə bilsin. Bunu da qoyuram bir kənara, burada dinlənsin. Biz də ona qədər neyini? Təbii ki də su böreğin içliyini hazırlayaq. Şor pendiri götürə bilərsiniz. Lor pendiri məsələn Türkiyədə istifadə oluna bilər, əgər ki siz Türkiyədə yaşayırsınız və yaxud da kəsmikdən, yəni kəsmikdən dediyim tvaroqdan istifadə edə bilərsiniz. Amma təbii ki şirin olmasın. Belə bir lor pendiri var məndə. Bir balaca duz qarışdıracağam ki lor pendiri bilirsiniz ki biraz şit olur. Məndəki bir balaca turşdur. Çünki turş pendiri bir balaca sevirəm mən. Biraz duz qarışdırım və təbii ki də İçini ləzzətləndirmək üçün istədiyiniz ədviyyatla da əslində ləzzətləndirə bilərsiniz. Amma mən cəfəri istifadə edəcəm. Təxminən bir yarım bağ mənə kifayət edəcək. Ki xoşlayıram ümumiyyətlə pendirli, göğərtli olanda. Bilirsiniz ki, ümumiyyətlə biz Azərbaycanlılar göğərtini çox sevirik. Xüsusən də su böreğində çox ləzzətli olur. Yəni çox yaraşır. Onun üçün bir balaca da göğərti qarışdıracağam. Bunu da xırda-xırda bu şəkildə doğrayıram. Və əlavə edirik bizim lor pendirinin içinə, yəni şor tvaroqun içinə. Yenə əlinizlə bunu gözəl bir şəkildə qarışdıra bilərsiniz. Bütün olan qırıntıları da bu şəkildə əlinizlə incəldirsiniz. Və içliyi demək olar ki, hazırdır. Yenə də vurğulamaq istəyirəm ki, əgər ki pul biber sevirsiniz, mən bir balıcı pul biber qarışdıracağım, amma içinə qarışdıracağım. Artıq hazırlama aşamasında qarışdıracağım ki, mən pul biberi çox sevirəm su böreğin içində. Artıq içliyimiz də hazırdır. İçliyimizi qoyaq bir kənara və xəmirimiz də dinləndi. Baxa görək nə vəziyyətdədir. Bəli, gördüyünüz kimi artıq istədiyim kimi oldu və qabdan almağın tam zamanıdır. Mən 9 yerə böləcəm, amma yenə də siz İstədiyiniz şəkildə bölə bilərsiniz, istəsəz 10 gündə eləyə bilərsiniz. Bu hər şey sizin işlətdiyiniz qabdan asılıdır. Mən belə bir qab, yuvarlaq belə bir qab istifadə eləyəcəm. Onun üçün xəmirimi qəşəkcənə 9 parçaya bölürəm. Aşağı yuxarı 9 dənə parçaya böldük. İlk parça bir balaca böyük olacaq. Bunu qoyuram bir kənara. Yəni kündəliyib təbii ki, bütün parçaları kündəliyik, qoyaq bir kənara dursun hələliyik. Keçən həftə bu arada verilişi ümid edirəm ki, bəyəndiniz. Azərbaycan menüsü idi, çox gözəl sacrifiş eləmişdik quzu qabırğasından və çox da ləzzətli oldu. Yəni buradakı bizim ekibimiz də çox bəyəndi, yəni bizim komandamız da yedi o sacrifişindən çox bəyəndi. Və bilirsiniz ki, bəzin öz Instagram hesabımdan paylaşıram, olur
Ki yemeğden sonra çok soruşursunuz. Yani verilişten sonra bu yemeğler ne olur? Elbette ki görürsünüz. Çok hazırlığı ve burada bir ekip var. Bunlarla beraber en son yani paylaşırı ve doğrudan Azerbaycan yemekleri çok beğenilir. Artık güzel bir şekilde kündelerimizi, kündeliriyi ki bunları yavaş yavaş açacak. Bu arada burada suyumuz artık kaynara düştü. Altını tam olarak açıram ki yavaş yavaş kaynasın ki biz kündeleri açana kadar suyumuz artık geçeycene orada kaynara düşsün. Yani tam kaynara düşsün. Bir bez vasitəsilə örtürük və bir kündəni alırıq, yavaş-yavaş açmağa başlayaq. Sobada bişirəcəyi bilirsiniz, amma sobanı hələ yandırmaq tezdir. Ona görə yandırmıram hələ ki sobamı. Çünki biz hələ bişirəcəyik bunu, ondan sonra soyudacağıq, qabımıza yığacağıq. Bir balaca uzun prosesdir, amma inanın mənə ki, bu yemək, yəni bu cür əziyyətə dəyər. Xüsusən də Türkiyəyə gələn insanlar bilirlər, belə bir gələnək var burada, yəni adət ənənə var ki, fərqli-fərqli dükanlar var. Bilirsiniz, balıq satan yerlər fərqlidir, yəni balıq pişirən yerlər fərqlidir, ət restoranları fərqlidir, xüsusən də köftə pişirən yerlər var, yəni köftə dediyimiz. Və təbii ki də börək pişirən yerlər var və o yerlər illərlə də artıq öz fəaliyyətini göstərirlər. Məsələn, burada bəzi yerlər var. Hansı ki, sadəcə olaraq börək bişirir və doğrudan da çox məşhur yerlərdir. İnsanlar səhər, mütləq səhər kahvaltısına gedirlər o yerlərdə. Sadəcə olaraq şirin çay və börək yiyirlər. Yəni, çox da bəyənilir o dükanlar burada, o, xüsusən də o börəkləri satan yerlər. Mən də çox sevirəm. Xüsusən də tezdən açılır o dükanlar. Saat 7-nin yarısı, 6 kimi açılır o dükanlar ki, kim xüsusən qış vaxtında məktəbə gedir, işə gedir, oradan börək alır, çayla içir və təbii ki də işinə davam edir. Bu şəkildə çox incə eləmirəm. Bir balaca orta qalınlığında xəmir açılır ki suya saldığımız zaman yırtılmasın. Amma yırtılsa belə suda heç bir qorxusu yoxdur. Çünki bunları bişiriləcəyik biz. Hətta yırtılsa belə parça-parça yığa biləcəyik qabımızın içinə. Xəmiri bir balaca unlayaq ki bir-birinə yapışmasın. Və götürək digər kündəmizi. Və eyni işləmi bütün kündələrlə eyni qaydada açırıq. Yenə də vurğulayım ki, çox incə açmırıq. Bir balaca yüngül vari qalın olur. Sonuncu kündəmizi də başlayaq açmağa. Artıq 8 dənə kündəmiz açdıq. Bu arada da suyumuz artıq qaynara düşməyə başladı. Və dəyərli izləyənlər, sonuncu kündəmizi də açdıq orta incəlikdə. Bunu da unlayaq. Bu arada suyumuz da artıq qaynara düşdü. Və yavaş-yavaş artıq ortalığımızı təbii ki də yığışdıraq, unumuzu da yerinə qoyaq, əlimizi yuyaq və əsas məsələyə keçək. Ortalığı qəşəncələ təmizlədik və dediyim kimi sıra gəldi, çatdı, hazırlıqlar elədikdən sonra bu yeməyimizi yığmağa. Amma bunu etmədən öncə belə bir qab istifadə edəcəm, yəni soba üçün. Bu qabı da gözəl bir şəkildə əridilmiş yağla fırçayla yağlayırıq. Hər tərəfini yağlayaq ki, bizim börəyimiz bişdikdən sonra qəşəncələ bunun içindən çıxsın və yaxud da içində də servis edə bilərsiniz. Necə sizə rahatdır. Bu arada, yəni şüşə qab olmasına o qədər də şey deyil, necə deyərlər, önəmli deyil. İstəsə sinidə də eləyə bilərsiniz, yəni fırın, soba sinisində də eləyə bilərsiniz. Bu çox da önəmli deyil. Bu arada gözəl-gözəl bunu yağladım. Fırça yağla hələ bizə lazım olacaq. Bu burada dursun, qabımız da burada dursun. Sıra gəldi çatdı sobanı açmağa, 200 dərəcəyə gətirməyə. Soba isinənə qədər, dediyim kimi, hələ hazırlıqlarımız bitməyib, hazırlıqlarımızı rahat olsun deyə belə bir qab götürürəm, yəni ki, biz suyu isti-isti çıxardacaq xəmiri suyun içindən, yanımıza soyuq su qoymalıyıq. Ona görə də belə bir qabın içində soyuq su doldururuq.
pişirdiğimiz hamirler derhal isti sudan soğuk suya geçsin ki derhal soyulsun ki biz işlemeye, yani bizim için işlemeye rahat olsun. Tuz əlavə eləyə bizim suyumuza. Təxminən bir 4-5 şimdi. Bir balaca bitki yağı. Təxminən bir yemək qaşığı kifayət eləyəcək. Maksimum dərəcədə qazanın altını açıram ki, boram buram qaynasın. Və sıra gəldi çatdı bizim açdığımız kündələrə. Kündələrimizi də bu şəkildə əlimizdən açırıq və göndəririk qaynar suyun içinə. Belə bir qaşıq götürürük, yəni süzgəc tərzində bir qaşıq götürürük ki, rahat-rahat xəmirlərimizi bir-birinə yapışmasın deyə. Yəni qaşıqla bu şəkildə xəmirinizi bir bağlaca açın ki, xəmir bir yerdə büzüşüb qalmasın. Qeyd etdiyim kimi, xəmir dəqiqə yarım burada pişdi və artıq xəmiri çıxardıb suyumuza qoymağın vaxtı gəldi, çatdı. Soyuq suya dərhal qoyuruq. Gözəl bir şəkildə burada xəmirimiz soyusun. Biz də buna qədər ikinci xəmirimizi suya bıraxaq. Bu cür kəfqirlə də eləyə bilərsiniz, süzgəc qaşıqla da eləyə bilərsiniz. Mənim üçün süzgəc qaşıq daha rahatdır. Və artıq burada gördüyünüz kimi əlimizlə artıq tuta bilirik xəmiri, xəmiri açırıq. Bu şəkildə götürürük buradan, çıxardırıq suyunu, süzürük və sinimizin, belə bir şüşə sinimizin altına düzürük. Bir balaca da kəryağı gəzdirək, kəryağı bambaşqa bir ləzzət qatacaq bizim böreğimizə. Gördüyünüz kimi ilk qatda mən heç bir şey eləmədim, yəni pendir falan qoymadım. Üçüncü qatdan sonra başlayacaq bunları qoymağa. Bu arada əgər ki suyunuz üçüncü, dördüncü dəfədən sonra soyutmayacaqsa, isti olacaqsa suyunuzu dəyişə bilərsiniz. Mən də bir qaşıq götürüm və bu qaşıq vasitəsilə içliyimizi qəşəkcənə qarışdıraq. Artıq yanımıza hazır qoyaq. Xəmirlərin də üzərini bağlayayım ki, qurumasın. Və hər bir kündəni, hər bir açdığımız yuxanı qeyd elədiyim kimi dəqiqə yarım suda bişiririk. Yəni bir balaca qalın açmağımın da səbəbi bundan ibarətdir ki, bu da püf nöqtələrdən biridir ki, bizim xəmirimiz yırtılmasın. Yəni bir balaca qalın olduğuna rağmen gördüyünüz kimi ortada bir balaca yırtılma oldu. Amma yenə də az öncə dediyim kimi bu əgər yırtılsa belə problem deyil, çünki yırtıqları da yığa bilərsiniz. Əsas odur ki, alt qatı, bir də üst qatı yırtılmasın ki, gözəl görsənsin. Geri qalan qatlar yırtılsa belə problem deyil, aralarını yığa bilərsiniz. Artıq bu qat xəmirimiz də pişdi, bunu da sudan çıxartmağın vaxtı gəldi, çatdı. Soyuq suya girən kimi dərhal xəmir gördüyünüz kimi dərəcəsi düşür və əllə götürməyə rahat olur. Yenə də üzərini bir balaca kərəyəx vururuq. Mən pendiri bol xoşladığım üçün artıq ikinci qatdan sonra pendir sərpişdirməyə başlayacağım ki, hər qatın arasında pendir düşsün. Qoxusu da oradan çox gözəl gəlir, o içindəki olan o cəfəri kəsməyə, yəni tvaroqa bambaşqa bir ləzzət qatdı, yəni şonruq pendirinə. Bu arada suyumuz hələ yenə də qaynara düşdü, yenə də durmadan xəmirimizi pişiririk. Bizə yeni qoşulan izləyicilər soruşa bilər, biz burada nə edirik? Təbii, su böreği eləyirik. Yəni bizim bugün ana yeməyimizə çox yaraşacaq bir Türkiyədə və Balkan ölkələrində tez-tez, yəni rastladığınız su böreği. Yəni, niyə görə bişiririk xəmiri? Çünki adı üstündə su böreği. Yəni, bu börək, yəni bu piroq əslində və ya bişmiş bu cür hazırlanır ki, ilk öncə açırsınız yuxaları, daha sonra bu yuxaları çiğdən bişiririk. Yəni, dediyim kimi, dadı bir balıcı xəngəli oxşayır. Yəni, bu başqa bir böreklərdən, bilirsiniz ki, quru xəmirdən hazırlanan min çeşid börek var Türkiyədə, başqa bir ölkələrdə. Amma xüsusən də Türkiyədə rastladığım bir börəkdir bu və çox sevdiyim böreklərdən biridir. Və inanın mənə bu qədər belə deyim də asan ərzaqlara baxmayaraq hər yerdə bunu fərqli-fərqli hazırlayır və xüsusən də gözəl hazırlayan bölgələr var. Və onun üçün də bu çox önəmlidir. İstər xəmirin dadı önəmlidir, istər içindəki o pendirin dadı önəmlidir ki, bunlara çox diqqət eləmək lazımdır. Və gördüyünüz kimi biz 9 gündə xəmir açdıq, o xəmirləri
güzel bir şekilde pişiririk ve daha sonra konstruktör kimi biz öz böreğimizi yığırıq. Ve dediğim kimi adı da üstündədir, yani suda niye pişiririk? Çünkü adı üstünde su böreği. Ve yine de bir kündemiz, yani üçüncü kündemiz artık pişti, çıxdı, soyuq suya bunu koyduk, elimizle artık rahat götürə bilərik. Pişmiş kündemizi de yine de yerleştiririk sinin üzerine. Of, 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 çok güzel görsənir. Yenə də kərəyağla bir balaca yağladım. Biraz gözlədik bunu burada. Diğer kündəmizi pişirənə qədər. Xəmirimiz o qədər kövrək, incə, əslində, yəni belə deyim də, yumuşaq və cırılmayan bir xəmirdir ki, o da ki, nədən ibarətdir? Yəni yumurta, yumurta izin vermir ki, xəmir cırılsın, yəni elastikliyini qoruyur xəmirin. Onun üçün, yəni düzgün xəmir sizi bu cür bir sonuca gətirəcək. Yəni əgər düzgün reseplə düzgün yemək bişirsəz, sonucu mükəmməl olacaq. Və yenə də burada gözəl gözəl pendirlərimizi sərpişdiririk. Bu qadar qata da kifayət elədi. Yenə də əlimizlə, qaşığımızla kömək eləyə-eləyə özümüzə bu xəmiri burada gözəl bir şəkildə batırırıq ki, hər tərəfi bişsin. Yenə də vurğulayım ki, hər xəmir təxminən dəqiqə yarım bişir. Ən son kündəm də artıq bişdi. Bunu da sudan çıxarmağın vaxtı gəldi, çatdı. Birinci bu kündəni yaymışdım. Bir balaca böyük kündə buydu ki, ən son üzərini bağlayacağım deyə. Bunu da bıraxıram soyuq suya. Artıq sobamda 200 dərəcəni gördü və buraları bir yığışdıraq və son rutuşları su böreğimizə eləyək. Son kündəni də gətiririk və böreğin üzərinə. Gördüyünüz kimi ən son iki qatın üzərinə heç bir şey qoymadım. Sadəcə olaraq xəmirin özüdür və ən sonda xəmiri bu şəkildə üzərini bağlayırıq ki, düzgün bir şəkildə hər yanı örtsün. Əlinizlə bastıra bilərsiniz. Və bu gözəllik artıq hazırdır. Son işləmimizi də bol-bol kərəyağ vururuq üzərinə. Gördüyünüz kimi aslında xəmiri çox asan hazırlanır. Yumurtalı gözəl bir xəmir hazırladıq. Aşağı-yuxarı xəngəl xəmirinə bənzəyən bir xəmirdir. 7 ədəd yumurta, 800 qram un, yarım stəkan bitki yağı və yarım stəkan sudan ibarət. Bir balca da təbii ki də duz. Çox gözəl bir su böreği alındı və bunu göndəririk sobaya təxminən bir yarım saatlik üzəri qızarana qədər. Artıq böreğimiz sobada pişir. Sıra gəldi çatdı ikinci yeməyimizə. Bu da ki, dediyim kimi, tepsi kebabıdır. Buradaki tepsi kebab, kağıt kebab, Antakya bölgəsində hazırlayırlar, Antep bölgəsində hazırlayırlar. Biz bugün fərqli üsulubda hazırlayacağız dostlar və bunun üçün mənə təbii ki, qıyma lazımdır. Burada 800 qram dana qıyması var, 200 qram quzu quyruğu yağı var. Bunun artıq qıyması hazırdır və bunun üçün soğanla qırmızı biber, bir balaca sarımsaq və təbii ki, bunları doğrayacaq, göndərəcək bizim robotumuz bunları gözəl bir şəkildə incələsin. İki ədəd orta boy soğan, bir üç diş sarımsaq və közlənmiş qabıqsız qırmızı biber. Bunların hamısını göndərirəm blendera, yəni bu su da çox önəmlidir, bambaşqa bir ləzzət qatacaq. Bunları da gözəl bir şəkildə üydürük. Bunları sulandırdıqdan sonra sıra gəldi çatdı bir balıcı cəfəriyə. Cəfəri də təxminən bir yarım bağ. Bunların hamısını göndərir blendera, yenə də qəşəkcənə üyüdürsün.
1000 wattlık güce malik olan Bosch Maxomix El Blender'ı sürüşmeyen yumuşak tutacağı ve ergonomik dizaynıyla birlikte maksimum süre, rahatlık ve tehlikesizlik təqdim edir. Mükemmel karşım için nezarda tutulan 12 sürat parametri ve turbo funksiyası sayesinde en bərk məhsulları belə rahatlıkla üyüdüb, həll etmək onun için olduqca asan işdir. Sizə isə mətbəxtdə bir nömrəli köməkçinizin işindən və hazırladığınız təamlardan zövq almaq qalır. Bosch Blender'ını elə indi boschhome.com az saytını keçid edərək və ya rəsmi distributorlarından əldə edə bilərsiniz. Həyatı Bosch kimi yaşa. Bu cür gözəl bir sos hazırladıq və bu sos qiyməyə qatılacaq. Ədviyyatları yanıma düzüm. Onun üçün belə bir qaşığı da götürüm, köməkçi və bütün bu hazırladığım sosu əlavə edirəm qiymamızın içinə. Və sıra gəldi çatdı, təbii ki də duz istiyota ilk öncə təxminən dolu çay qaşığı 3 ədəd qiymamıza duz vırdıq. Qarabiber eyni qaydada təxminən bir 2 dolu yemək qaşığı. Artıq qoxusu gəldi, uf, çox gözəldir. Qırmızı toz biber, bu da 2 dolu çay qaşığı və təbii ki də pul biber, yenə də 2 dolu çay qaşığı. İstəsəz əgər kimyon da qarışdıra bilərsiz, yəni cirə, mən cirə çox da sevmədiyim üçün, yəni xüsusən də ətlərin, yəni bəzilərini sevirəm. Bəzi ətlərə mən bir balaca belə deyim də yad gəlir, ona görə mən cirə qarışdırmayacağım. Bu qarışımı gözəl bir şəkildə hər zaman vurğulayıram, qarışdırırıq, yəni qıymanı döyürük ki, bütün ərzaqlar iç-içə keçsin və qıymamız ləzzətlənsin. İlk öncə yoğururuq, daha sonra başlayacaq bunu döyməyə. Bu arada bu yeməyin çox gözəl hekayəsi var. Yəni tepsi kebabı niyə deyirlər, sini kebabı niyə deyirlər? Türkiyədə xüsusən də dediyim kimi, vurğuladığım kimi, Antep kimi, yəni Antakya kimi bölgələrdə yayılmış bir yeməkdir və çox sevilən bir yeməkdir və çox gözəl hekayəsi var. Yəni iki gənc bir-birini sevirlər və belə deyim də, ailələri bu sazişə qarşı olurlar və bunların evlənməsinə izin vermirlər. Və ən sonda yəni oğlan xeylağı qızı qaçırdır və gətirir öz ailəsinə və bir müddət onları yaşayırlar, artıq evlənirlər orada və bir müddət sonra bunlar qərar alırlar barışmağa, yəni ailələr barışmağa qərar alırlar və gəlirlər bunlara qonaq. Yəni qız evi oğlan evinə qonaq gəlir. Qaynanası da gəlini çox sevmir və onlar gəldikdən sonra da bunun əlinə verir əti və bütün ərzaqları. Və bunu belə deyim də, pis vəziyyətə qoymaq üçün deyir ki, hə, sən indi kebab hazırlamaq bilib bacarmalısan, götür bu kebabı hazırla. Yəni, əlbəttə ki, gəlin də kebabın necə hazırladığını bilmədiyi üçün götürür bütün ərzaqları, doldurur sinin üzərinə və göndərir sobaya. Yəni, qaynanın fikirləşir, gəlini bu vəziyyətdə pis, yəni bu durumda pis vəziyyətə qoyacaq və ən son çıxan yemək o qədər ləzzətli olur ki, hər kəs bəyənir. Və təbii ki də gəlini hər kəs çox sevir və bilirsiniz ki, yemək gəlin, yəni yemək hazırlamağı çox önəmli bir şeydir. Bizim də mədəniyyətimizdə, ümumiyyətlə Türk mədəniyyətində önəmli bir şeydir. Və təbii ki də bununla ortaya bu cür bir sini kebabı çıxır, yəni sini yeməyi çıxır. Təbii ki bu hekayədir, nə qədər doğru, nə qədər yanlış olduğunu bilmirəm, amma gözəl bir hekayədir. Mən də bunu sizinlə paylaşmaq istədim ki, bu yeməyin də öz hekayəsi budur. Artıq ərzaqları gözəl bir şəkildə bir-birinə qarışdırdıq. Və sıra gəldi, çatdı bunları gözəl-gözəl döyməyə. Artıq ətimiz hazırdır. Sıra gəldi, çatdı bunu siniyə düzməyə. Belə bir sini götürdüm mən, gördüyünüz kimi və kərəyağı ilk öncə siniyə. Fırça vasitəsilə sürtürük. Və ətimizi sinimizə gözəl bir şəkildə yerləşdirir və yayırıq. Əslində bu bilirsiniz, canubunda hazırlanır dediyim kimi Türkiyənin. Və canubu çox acı yiyən bölgədir. Yəni o tərəflərdə acılını çox xoşlayırlar. Onun üçün əgər ki siz acılı sevirsiniz, ümumiyyətlə bura çox acılı qatılır. Daha çox yəni, mən 2 çay qaşığı pul biber qatdım, bu elə azdır, bilirsiniz ki, yəni o tərəflərdə əməlli başda acı yiyirlər. Onun üçün əgər ki siz də acılı xoşlayırsınızsa, pul biberini bir balaca çoxalda bilərsiniz. Bu şəkildə bu ət siniyə yayılır
Elinizden her tarafı qəşəkcənə düzeldin. Ağlınızda sual yarana bilər ki, bunun kebabla nə əlaqəsi var? Yəni, təbii ki, də, Türkiye'de olanlar bilirlər ki, burada Adana, Urfa tərəvəzlərlə hazırlanır. Yəni, içində soğan girir, sarımsağ girir, biber girir, pomidor girir. Yəni, bunlarla ət qarışır, quyruq əti ilə birlikdə bunlar şişə taxılır. Amma bilirsiniz ki, bizdə lülə kebabı bambaşqa hazırlanır. Yəni, içində sadəcə olaraq soğan, duz, qara biber, quzu əti və quzu quyruq yağı qatılır. Yəni, bunu təbii ki, də, ölçüləri var. Bu ölçülərə görə qarışdırılır və soyuducuda bir balaca tuturlar ki, lülə özünü tutsun, yəni ət özünü tutsun. Aslında burada da aşağı yuxarı işləmi eynidir, ama bizim ətimiz fərqlidir. Yani biz tərəvəz falan qatmırıq ətə. Onun için mənə görə, məsələn, lülə kebabı daha dadlıdır. Yani çünkü çok qonaqlar gəlir, çok insanlar gəlir, hansı ki bizim ətlərə öyrəşib, bizim o dada öyrəşib, o lülə kebabın dadını öyrəşib. Həqiqətən də yani bizim kebablar bambaşqa olur. Bizim dediğim, yani bizim restoranı nəzərdə tuturam. Yani bilirsiniz, İstanbul'da Zəfəran restoranı var. Çok güzel Azerbaycan yemekleri hazırlayırıq. Yani o restoranda həqiqətən də Azerbaycanlar gəlir, bütün sovet məkanlarından gəlirlər və bizim kebablara bayılırlar, belə deyim də. Yani türkler demişkən, sino gedirlər kebablarımız üçün. Onun üçün, yani Türkiye'nin kebabları güzel. İnanın mənə ki, Diyarbakır'da da yemişəm. Yani Oxşanlı, Urfa tərəflərində, Erzurum'da oranın çünkü əti çok ləzzətlidir. Yani o yerlerde çalışsın yiyin. Diyarbakır'da, Erzurum'da, yani Antep'te, yani kebabı orada yiyin. Ama ki eğer yolunuz İstanbul'a düşeceyse mütləq bizim restorana gəlin. Çünkü orada oranın ləzzətlərini hiçbir yerde dadmayacaksınız, dadabilmeyeceksiniz. Onun için her birinizi buradan davet edirəm. Bu arada geçen hafta çok güzel Azerbaycan menüsü hazırlamıştır. Eğer ki hələ də izləməmişsiniz, YouTube'dan girin. Ramin Nuriyev, mənim mətbəxim yazın və oradan tapın və izleyin. Orada çok güzel reseptler paylaşılır. Her hafta, hemen her hafta kısa videolar paylaşılır. Size çok büyük faydası olacak diye düşünürüm. Ve artık bizim sini kebabımız hazırdı. Kebabımızı koyalım bir kenara, buraları bir temizleyelim. Üstünü bezemeye başlayalım. Sinimizi bəzəməyin vaxtı gəldi, çatdı. Bıçaq vasitəsilə bu şəkildə kəsin bunu. İlk öncə ortadan, sonra bu şəkildə elə bil ki pizza kəsirsiz deyə düşünün. Əslində çox asan yeməkdir. Yəni burada belə baxdığınızda çətin bir şey yoxdur və bir o qədər də, yəni çox insan üçün nəzərdə tutulan ləzzətli bir yeməkdir. Çünki mən dadına baxmışam dəfələrlə, xüsusən də dediyim kimi, qeyd elədiyim kimi bunu hazırlayan bölgələrdə çox da dadlı yeməkdir. Onun üçün yəni siz də evinizdə hazırlayın. Yəni bu şəkildə elədiyi bunu qoyuruq bir kənara, bunu. Tomat əzməsi var burada, bir balaca acılıdır, bunu qoydum bir kənara. Soğanımızı götürürük. Soğanımızı da dilim-dilim doğrayırıq. Və hər bir kebabın üzərinə gələcək şəkildə soğanımızı düzürük. Her bir soğança gördüğünüz gibi bir parçanın üzerine geldi. Eyni şeyi de pomidorla eliyirik. Görürsünüz necə gözəldir. Adamın artık iştahası açılmağa başlayıb. Doğrudan da yani zövk ve göz bambaşka bir şeydir. Yani gözlə insan ilk önce görür, beğenir. Yani zövk oradadır. Ve daha sonra tabii ki dadına bakmaya gelende bu yemeği dadlı olmalıdır ki insan o belə deyim de hayal kırıklığına Türkler demişim uğramasın. Çünkü niye göre bazen olur ki gözle görürsen çok lezzetli görsenler ama yersen deyirsən ki hayda çaşkı yemeyeydim. Onun için yani bu çok önemli şeylerdi. Biberleri de bu şekilde ortadan keserek. Artık tepsi kebabımız demek olar ki, yani sini kebabımız demek olar ki hazırdı. Sadece olarak kaldı bir balıcı üzerine soslamak. Burada da iki yemeği kaşığı. Tomat ezmesi var, biber ezmesi de istifade edebilirsiniz. Bunu suyun içinde güzel güzel hallediyoruz. Veyahut da pomidor sosundan da istifade edebilirsiniz. Ben tomat pastası yani tercih edeyim. Ki etimize çok güzel lezzet katacak. Eğer qatı alındısa bir balaca duru olmalıdır bu. Biraz sulandıraq.
Oh, bu arada sobanın da vakti geldi. Tam zamanında demiyorlar ki. Sosumuz dursun. Aha görey. Of, of, of. Bu görüntüye bakın siz. İnanılmaz güzel bir görüntüydü. Bunu artık buradan çıkarak. Bu görüntüye bakın. Yani inanılmaz güzel görsenir. Ben bunu koyayım bir kenara. Bu bir balıcı burada dursun. Helali soysun. Tam olarak da vakti geldi çattı. Soslayıp bizim sini kebabını sobaya göndermeye. Bu şekilde sosu da vururuz etrafına. Her bir parçanın üzerine tahminen bir iki kaşık sos vurdum. Ki bu da kifayet eleyecek. Ve artık sini kebabımız hazırdı. Bunu da gönderirik sobaya. Yine de 200 derecede. Alt üst tahminen bir 30 dakika, 35 dakika. Boş seriye 8 sobalarıyla istenilen təmlara rahatlığı hazırlayın. Avtopilot 10 ile təchiz edilmiş bu sobalarda əvvəlcədən təyin edilmiş hazır bişirmə proqramları sizi əsli şefə çevirəcək. İngrediyentləri hazırladıqdan sonra o müvafiq proqramdan birini seçin və yeməyin çəkisini əlavə edin. Boş sobası avtomatik olaraq geri qalan hər bir şey müəyyən etsin. Sizə isə sobadan hazır yeməyi çıxarmaq qalsın. Boş sobalarını elə indi. Boşhome.com az saytını keçərək və ya rəsmi distributorlarından əldə edə bilərsiniz. Və sıra gəldi çatlı günün bombasına. Ən çox sevdiyim yeməklərdən, yəni şirinyatlardan biri katmer. Bunu da hazırlayacaq bu cür incə yuxalardan. Bilirsiniz ki, bu filo xəmiri deyirlər bizdə Azərbaycanda. Yəni, paxlava yufqası deyirlər Türkiyədə. Paxlava xəmiri, yəni baklava xəmiri əslində. Belə bir qaşıq götürüm yanıma qoyum. Biri qaymaq üçün, biri də şokolad yağı üçün. Və bu xəmirləri üçgən-üçgən hazırlayacağıq və onun üçün də biz bunu ilk öncə kəsməliyik. Gözə yarı ilk öncə iki yerə bölüm. Yenə də qeyd eləmək istəyirəm ki, bu xəmirləri ustalar var, hansı ki çox gözəl açır bu xəmirləri. Onun üçün bunu incə açmaq üçün ustalıq lazımdır. Amma ki, əgər ki siz yenə də bu şirinyatın dadına baxmaq istəyirsiniz və təbii ki də bu xəmiri aça bilmirsiniz, yəni bu hazır xəmirdən də istifadə edə bilərsiniz, hazır yufqalardan istifadə edə bilərsiniz ki, bunlardan da çox gözəl alındıra bilərsiniz. Və artıq xəmirimizi bu cür uzunlamasına kəsdik. Kərəyağımız da burada bir balaca əridi, biraz donmuşdu. Kərəyağımızı bir balaca yufqalara sürtürük. Fırça vasitəsilə. Bu arada bugün bütün yeməkləri həmən-həmən sobada hazırladıq. Yəni boş sobasında bilirsiniz ki, yəni insanın evində olmazsa olmazlarındandır soba ki, həqiqətən də insanın əlindən tutur. Yəni çox rahat gördüyünüz kimi sini kebabı hazırladıq. Sadəcə olaraq ön hazırlığını elədik, yəni mezanplasını hazırladıq. Bütün hazırlıqları attıq sobaya, soba bizim yerimizi o işi artıq görür. Biz sadəcə olaraq yenə də şirinyat hazırlayacağıq. Bu cür Antep fıstığı var. 2 qaşıq təxminən, dolu-dolu. Şokolad yağından 1 qaşıq çay qaşığı əlavə elədik, yəni şirinyat qaşığı, çay qaşığı və bir də qaymaqdan da əlavə eləyirik. Və bu gözəlliyi 2 xəmir alaraq bu şəkildə bükürük. Yəni bu cür bükəndən sonra qoyuruq sininin üzərinə və eyni qaydada 2 dənə xəmir götürdüm bu arada ki, çox incədir xəmirimiz, yırtılmasın, eləməsin, ona görə də 2 xəmir tam olaraq istədiyimiz nəticəyə verəcək. Bu arada ölçülər elədir ki, qaymaq, şokolad yağı içinə istədiyiniz qədər boyuna görə qoya bilərsiniz. Bu dediyim kimi zövq məsələsidir və ölçü məsələsidir. Əgər ki, siz ailəniz böyülürsə, böyük ölçüdə eləyəcəksinizsə, mütləq ölçüləri artırın. Bu arada sobanın da səsi gəldi. Baxaq görə bizim kebabımız nə vəziyyətdədir.
Of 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 of. İnanılmaz gözəllik. Ət suyunu bıraxıb gördüyümüz kimi, yəni öz yağında, öz suyunda bişib. Yəni bu cür bir gözəllik alını bunu da qoyuram bura. Çünki artıq katmeri də bitirib 200 dərəcə təxminən 10 dəqiqəyə göndərəcəyik sobaya və süfrəmizi dizəcəyik. Əziz dostlar, artıq nəhayət ki, gəldik bugünkü verilişimizin də sonuna və təbii ki, önümdə düzülən bu ləzzətli görsənən yeməklərin dadımına. Və ilk öncə çox istərdim başlayayım bu katmerdən, çox ləzzətli görsəni, dediyim ki, günün bombasıdır. Amma su böreğindən başlayacağım və bismillah deyib başlayıram su böreğindən, çox gözəl görsəni. Çox sadə xəmir hazırladıq, yumurtalı xəmir. İçərinə şor peyniri, lor peyniri düzə bilərsiniz. Fərqli-fərqli peynirlərdən istifadə edəyiriz. Bismillah deyib dadına baxın, görüm necə oldu. İçindəki dolğu da çox gözəl çıxdı. Yum-yumuşacıq su böreği. Yəni, inanın mənə ki, o qədər əlləşdi, hazırladıq. Gördüyünüz kimi proses biraz uzundur, amma dadına baxın, görəcəksiniz ki, doğrudan da bunun üçün əlləşməyə dəyər. Və sırada ikinci yeməyimiz var. Bu da sini kebabıdır. Artıq qablaşdırdım mən bunu gözəl bir şəkildə. Bismillah deyə baxaq görək, sini kebabımız necə oldu. Yumuşacıq ətimiz, tərəvəzlər də pişdi burada. Of, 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 çox gözəl görsənir. Haydi, bismillah. Yəni, tərəvəzlər, xüsusən də acılı biber öz acılığını da qatdı buna. Yəni, çox ləzzətli oldu, dostlar. Həqiqətən, bir yemək bu qədər sadə hazırlanır və bu qədər ləzzətli olur. Həqiqətən də o hazırlayan gəlinin əllərinə sağlıq deyirəm. Əgər ki, siz eşitməmişdiniz, verilişin ortasında bunun hekayəsi vardı. O hekayədən danışdım ki, bunu bir gəlin hazırlamışdı və doğrudan da dediyim kimi, o gəlinin əlinə sağlıq ki, əgər ki, həqiqətən bu cür bir yemək hazırlayıbsa ki, doğrudan bu cür sadə, bu cür asan və bu cür ləzzətli yemək hər birinizə hazırlamağı tövsiyə edirəm. Bunu təbii ki, də bitirəcəm. Amma bitirmədən öncə sizi də çox tutmaq istəmirəm. Bu gözəlliyin dadına baxacağım. Of, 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 of. Buna baxın, səsə baxın. Yəni, bismillah deyib bunu dişləyək. Bir şirniyyat da, yəni şokolad sevərsiniz əgər, bu dərəcədə yəni şokoladlı, ləzzətli ola bilərmi? Yəni içində fıstığı ayrı ləzzətli, qaymağı ayrı ləzzətli. Dostlar, çox ləzzətlidir. Və dostlar, sizi də artıq tutmayım. Bu reseptləri yenə də sizlər üçün sevə-sevə bugün mən, Ramin Nuriyev, hazırladım. Ənənəvi olaraq bu və ya öncəki verilişləri və reseptləri qaçıranlar YouTube kanalından mütləq təkrarını izləyin və videoları kanalımdan ilk siz görüb faydalanmaq istəyirsinizsə, kanalıma abunə olmağı da unutmayın. Yeməklərlə bağlı suallarınız olsa, mənə Instagram və YouTube-dan yazıb suallarınızı verə bilərsiniz. Bilin ki, sizdən gələn sualları əlimdən gəldiyicə oxuyuram və cavablandırıram. Hər birinizə içdən təşəkkürümü bildirirəm. Gələn həftəyə dək sağollaşıram. Uca Allah sizləri qorusun, ruzu bərəkətiniz bol olsun. Verilişin baş sponsoru Alman brendi Bosch.